Çok güzel ve çok vacip neticeler biz elde ettik. Bugün Azerbaycan nümayende heyeti, ümumiyyətlə Azerbaycan'ın Washington'da mövcudluğu bütün Amerika Birleşmiş Ştatları için göz qabağındadır. Bizim Amerika Birleşmiş Ştatlarına seferimiz TAP layihəsinin təqdimatıyla bağlı həyata keçirilmişdir. Ancaq təbii yalnız bu proyektin təqdimatıyla biz kifayətlənmədik. Amerika'nın kongres üzvlərindən, senatorlarından, Amerika Birleşmiş Ştatlarının dövlət departamentindən, biznes mühitin nümayəndələrindən, ali məktəb nümayəndələrindən, ümumiyyətlə Amerika ictimaiyyətindən çox geniş hər tərəfli görüşlər keçirmişdir. Və sizə deməliyəm ki, Azərbaycan Amerika Birleşmiş Ştatları münasibətləri yeni bir mərhələyə qalxmışdır. Yeni bir müstəvidədir. Ona görə ki, bugün Azərbaycanın rolu Avropada yalnız yox, dünyada özünə məxsus çox vacib bir mərhələdədir. Bugün Amerika Birleşmiş Ştatlarında bizim keçirdiyimiz görüşlər Amerikanın Azərbaycana marağının nə dərəcədə yüksək olduğunu bir də göstərmişdir. Bugün Amerika Birleşmiş Ştatlarında Azərbaycanla bağlı layihələr, fikirlər, münasibətlər tamamilə bir neçə il bundan əvvəl olan maraqdan tamamilə fərqlidir. Yəni bugün Azərbaycan Amerika münasibətləri demək olar ki, yalnız iki dövlət arasında münasibətlər yox, strateji əməkdaşlıq səviyyəsinə qalxmışdır. Bu heç də elə-belə baş verməmişdir. Azərbaycan hökumətinin, Azərbaycan prezidentinin məntiqli, israrlı, ardıcıl, həm daxili, həm xarici siyasətin aparılması nəticəsində Azərbaycan həqiqətləri bugün bütün dünyaya, o cümlədən dünyanın ən nüfuzlu ölkələrindən biri olan Amerika Birleşmiş Ştatlarının ən yüksək dairələrinə çatdırılmışdır. Və onların içərisində təbii həm Azərbaycanın iqtisadi gücü, həm Azərbaycanın ən ağırlı problemi Dağlıq Qarabağ məsələsi. Bugün biz iqtisadi gücümüzü yüksəldərək, Amerika Birleşmiş Ştatlarına göstərərək yaddan çıxartmırıq ki, Azərbaycanın ən ağırlı problemi hələ öz həllini tapmaqdadır. Biz buna görə də bugün Azərbaycan nümayəndə heyəti olaraq hər bir görüşdə, hər bir söhbətdə Azərbaycanın nailiyyətlərinlə bağlı Dağlıq Qarabağ məsələsini qaldırırıq. Dağlıq Qarabağ məsələsi ətrafında söhbətlər aparırıq və Amerika Birləşmiş Ştatlarının nüfuzundan, dünyada olan mövcud olan rolundan daha səmərəli istifadə etmək istiqamətində işlər görürük. Bilirsiniz, Azərbaycan yüksəldikcən və Azərbaycanın belə gözəl tədbirləri Amerika Birləşmiş Ştatlarında keçdikcən, təbii Azərbaycana hansısa başqa gözlə baxmaq istəyənlər də olur, müxtəlif fikirlər də deyən olur, qeyri-obyektiv münasibət bəsləyənlər də olur. Biz Amerika Birləşmiş Ştatlarında belə gözəl tədbirdə iştirak etmək naminə gələrək və bundan əlaqədar olaraq müxtəlif kongres senatorlarla, dövlət rəsmilərlə görüşərək, Amerika Birleşmiş Ştatlarında Azerbaycan'da insan haklarıyla bağlı bir briefingin şahidi de olduk. Biz o briefinge hiç gitmeye de bilirdik. Ancak karara geldik ki gitmek lazımdır. Ve Azerbaycan'a karşı her hansı bir gayri objektif çehdi mütlak ve mütlak orada ifşa etmeliyiz. Ve biz doğrudan doğru da gördük ki Azerbaycan'a karşı gayri objektif və qərəzli mövqeylər əyaq tutar, ancaq yeriməz. Ona görə ki, Azərbaycan başqa Azərbaycandır. Azərbaycanın gücü başqa gücdür. Azərbaycanın rolu və nüfuzu tamamilə başqa bir müstəvidədir. Ona görə hesab eləyirəm ki, bizim Amerika Birləşmiş Ştatlarına səfərimiz nəinki uğurlu, Azərbaycan-Amerika münasibətlərini tamamilə yeni, ən yüksək münasibətlər səviyyəsinə qaldırılmış bir səfər kimi qiymətləndirilməlidir və bu səfər növbəti bir səfərlərin əsasını, kökünü belə deyək, təşkil edərək Azərbaycanın dünyada rolunu, dünyada çəkisini artıracaqdır. Buyurun.